Rusiyada keçirilən vahid seçki günü çərçivəsində Rusiyanın Sankt-Peterburq şəhərində də bələdiyyə məclislərinin üzvləri seçilib. Azərbaycanlı, Sankt-Peterburq şəhəri üzrə Rusiya-Azərbaycanlı ittifaqının rəhbəri Sabir Məsimov bu seçkilərdə qalib gəlib. Mən özümü namizəd verdiyim dairədən 17 namizəd var idi. Müxtəlif partiyalardan, Komünist Partiyasından, LDPR Partiyasından, Yabloka Partiyasından və s. Mənim də namizədliyim Yedini Rusiya tərəfindən idi və bu seçkilər mənim qələbəmlə nəticələndi. Mən belə demək istəyirəm ki, bu seçkilər mənim üçün birinci dəfə olmadığı üçün və həmən dairədə, seçildiyim dairədə yaşadığım üçün, işlədiyim üçün məni seçicilər çox yaxşı tanıyırlar, mənim işimə qiymət verirlər və onlar öz etimadını, öz səsini mənə verdilər və mən də onların etimadını doğrultmaq üçün yenə də çalışmağa, işləməyə hazıram. Həm bir Azərbaycanlı kimi, həm bir Rusiya vətəndaşı kimi. Sabir Məsimov real açıqlamasında şəhərə yeni seçilən qubernator Aleksandr Biglovun da əslən Azərbaycandan olduğunu bildirib və Azərbaycan diasporu ilə şəhər hakimiyyətinin münasibətlərinin yüksək olduğunu qeyd edib. Onun qubernator seçilməsində bizim azərbaycanlılar ona çox böyük dəstək oldu və biz onunla axırıncı dəfə seçkilərdən qabaq onun diaspora təşkilatlarının rəhbərləri ilə görüşü keçirildi. Bu görüşdə çox mühüm məsələlər müzakirə olundu. Eyni zamanda onun azərbaycanlılara qarşı olan münasibətini biz yenə də hiss elədik ki, o azərbaycanlılara qarşı çox yaxşı münasibəti var, onlarla çox sıx əlaqələri var. Onu da nəzərinizə çatdıraq ki, Rusiyada vahid seçki günü çərçivəsində 47 min insan ümumilikdə müxtəlif vəzifələrə seçilib. Bizdən bu qədər. Realda qalın, dünyada baş verən ən son xəbərləri realdan alın.